adına mənə kimi lazımdır. Mən kimsəsizəm. Mən neyinə məliyəm? Hara gedirəm, mənə rüşvət istəyirlər. Mən o rüşvəti haradan tapım, onlara verim. Kanalımıza müraciət edən Şabran rayon sakini Bayramova Gülara Əlabbas qızı deyir ki, onun yeganə qızı Həsənova Kəmalə Cəmal qızı 1995-ci ildə kolleci bitirib. Qızının təhsil almasına baxmayaraq hələ də bir işlə təmin edilməyib Kəmalə Həsənova. Gülara Bayramova dəfələrlə təhsil naziri Emin Əmrullayeva və digər yerlərə məktub ünvanlasa da onun məktubları cavabsız qalıb və hara geçsə də ondan rüşvət istədiklərini bildirir. Daha ətraflı şikayətçinin özündən eşidək. Hər vaxtınız xeyir. Mən Bayramova Gülara Əlabbas qızı 1954-cü il 12 il tarixli fəhlə ailəsində Şabran rayonunda anadan olmuşam. 2020-ci ildən yaxın üzvüyəm, təqaüdçüyəm. Mənim şikayətim yeganə qızı evladım Həsənova Kəmalə Cəmal qızı barəsindədir. Mənim qızım 1995-ci ildə Gəncə şəhəri Mərkəz Xidməti Kollecini bitirib. 3 il yarım təhsil alıb, 3 il 6 ay təhsil alıb. Onun ixtisası ümumi təhsil məktəblərində ibtidai sinif müəlliməsidir. Hara gedirəmsə, hara müraciət edirəmsə, bax bu neçə illəri mən müraciət eləmişəm. Təhsil naziri Ceydin Bayramova. Məşğulluq şöbəsinin müdiri Anar Bədəlbəliyə. Ərizələrimə cavab yoxdur. Yerli təhsil şöbəsinə, icra hakimiyyətinə getmişəm. Mən tək qadınam, mənə kömək lazımdır. Mən kimsəsizəm. Mən neyləməliyəm? Hara gedirəm, mənə rüşvət istəyirlər. Mən o rüşvəti haradan tapım, onlara verim. 67 yaşım var hal-hazırda. Bu yaxınlarda da qəflətən təzyiqim qalxıb, özüm yüksək şəkər xəstəsiyim. Qan təzyiqim var. Mənim qolumda sınıb, ölməmiş qutarmışam. İndi hal-hazırda öz səhətimdən qorxuram. Səhər mənə bir şey olsa, mən kimsəsiz adamam. Mənim qızımın taliyyə necə olacaq? Hanı, bu Azərbaycan xalqına mən 2020-ci ildə 50 min istəyəm. Hanı mənə elədikləri güzəşlər? Yeganə bir qız evladıma mən iş tapa bilmirəm. Bəs mən dərdimi kimə deməliyəm? Mənim hörmətli prezidentim, birinci xanımım, məşğulluq idarəsi, təhsil nazirin Emin Əmrullayev cənabları, yerli təhsil şöbəsinin müdiri, icra hakimiyyəti, mənə niyə nəzər alınırlar? Neynə məliyəm mən? Mən daha artıq bu məcburam ki, bax yuxarı təşkilatlara müraciət edin. Mənə də sonra deyərlər ki, sən öz Azərbaycanına, Azərbaycanın vətəndaşıyam. Mən Azərbaycanda can qoymuşam, işləmişəm bu idarələrdə. Yeganə bir qızma olan nə səbəbə iş vermirlər? Səbəb nədir? Ona görə ki, pulum yoxdur, rüşvət istəyirlər. Amma o rüşvəti mən heç yerdən tapa bilmərəm. Bax, kimsəsizliyimi nəzərə alın, təkliyimi nəzərə alın. Mənim bu qızma rəhm edin, mənim bu qızma iş olsun. Mən bugün gözümü yumdum, mənim bu qızımın taliyyə necə olacaq? Mən xahiş edirəm, mənim bu şikayətimi nəzərə alın. Tez bir vaxtda mənim bu qızım işlə təmin olsun.